Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə 7 bal gücündə zəlzələ baş verdi. Dağıntılar var Türkiyənin Ərdahan əyalətinin Gölə rayonunda qeydə alınmış güclü zəlzələ dağıntılara səbəb olub. Bu barədə Report Anadolu'ya istinadən xəbər verir. Məlumata görə zəlzələ zamanı kiçik Altınbulaq kəndində 8 ev və ətraf kəndlərdə bəzi tikililərin divarları uçub. Kənddə bir nəfərin üzərinə daş parçaları düşüb. Yaralı təcili yardım maşını ilə xəstəxanaya aparılıb. Kəndin bəzi yerlərində qaya parçaları zəlzələnin təsirindən yola dağılıb. Qeyd edək ki, bəzi informasiya agentlikləri yeraltı təkanların 6,8 bal gücündə qeydə alındığını, zəlzələ ocağının 7 kilometr dərinlikdə yerləşdiyini bildiriblər. Zəlzələ Ərdahan şəhərinin mərkəzində, Şenkaya rayonunda, Qarsda da hiss olunub.